Təhsilin keyfiyyəti, göstəricilərin yaxşılaşdırılması dövlət siyasətinin aparıcı istiqamətlərindəndir. Görülən işlərlə bağlı isə bu sahəyə rəsmi qurumlar, yəni görülən işlərlə bağlı hesabatlar təqdim edilir, ictimaiyyət məlumatlandırılır. Təhsildə Keyfiyyət Təminatı Agentliyi sözgedən istiqamətdə cari ildə görülən işlərlə bağlı brifing keçirir. Hazırda orada iştirak edən Zeynəb Nadirova bizə məlumatları çatdıracaq. Zeynəb, hər vaxtın xeyir olsun. Çinarə, hər vaxtınız xeyir olsun. Növbəti təbii ki, bağlantımızda artıq sizin də vurğuladığınız kimi təhsildə Keyfiyyət Təminatı Agentliyindən məlumat verəcəyik. İlin yekununa dair briefing bir qədər sonra baş tutacaq. Təbii ki, elə həmin briefingdə nələr nəzərdə tutulub, hansı açıqlamalar olacaq, bu məlumatları verəcəyik. Əsasən, belə deyək, xarici universitetlərə imtina səbəbləri və hansı universitetlərə, belə deyək, imtina daha çox olub. Bundan əlavə, yerli universitetlərə akkreditasiya, əlavə olaraq da digər məlumatlar olacaq ki, qeyri-formal və informal təhsilin tanınmasına dair də açıqlamalar olacaq. Bütün bu məlumatları elə briefingdə Təhsildə Keyfiyyət Təminatı Agentliyinin İdarə Heyətinin sədri Tural Əhmədov verəcək. Hazırda yanımdadır. Briefingdən öncə təbii ki, bizim efirimizə açıqlama verəcək. Tural bəy, xoş gördük. İlin yekununa dair briefingdə nələr nəzərdə tutulub, hansı açıqlamalar olacaq? İlkin qısa mən məlumatı verdim, detallar sizdədir. Təşəkkür edirik. İlk öncə ayırdığınız zamanlar resursa görə düşünürük ki, ictimaiyyətə açıq, şəffaf hesabatlıq baxımından bu önəmli bir ənənədir artıq. Bugünkü briefingdə bir neçə məqama toxunulacaq. Bunlardan biri xaricdə əldə olunan kvalifikasiyaların tanınmasıdır. İl ərzində 6033 müraciət üzrə ekspertiza həyata keçirilib və 16%, yalnız 16,1% imtina qərarı verilib. Çünki bir çox hallarda agentliyin yalnız imtina vermə qərarını əsas götürüb müəyyən qədər sosial mediada və digər media resurslarında irad bildirilir. Amma qeyd edim ki, 84% artıq vətəndaşımız və yaxud da ki, əznəvi vətəndaşlar şəhadətnamələri əldə ediblər. Bu yaxşı bir tendensiyadır. Düşünürük ki, bu istiqamətdə də biz maarifləndirmə işini aparmırıq ki, vətəndaşlarımız yalnız mötəbər aparıcı universitetlərdə təhsil alsınlar. Sözsüz ki, bu 16%-in olması da kifayət qədər üzücüdür. Belə ki, vətəndaşlarımız təəssüflər olsun ki, yetərli məlumat almayıblar vaxtında və yaxud da ki, əldə etdikləri sənəd məhz kvalifikasiya göstəricisi deyil və bu mənada əsas imtina səbəbləri normativə uyğun təhsil müddəti ərzində təhsil aldığı ölkənin ərazisində olmaması, akkreditasiyasız ali təhsil müəssisəsində təhsil alması və bu kimi digər hallardır. Sözsüz ki, biz bu istiqamətdə maarifləndirmə işimizi davam etdiririk. Bununla yanaşı bilirsiniz ki, tənzimlənən ixtisaslar deyilən ixtisaslar var ki, mühəndislik, hüquqşünaslıq və müəllimlik üzrə kvalifikasiya əldə edən vətəndaşlarımız agentliyin sifarişi əsasında Dövlət İmtahan Mərkəzində imtahan verirlər. Yalnız 30 sualdan ibarət bu imtahanın 15 sualına düzgün cavab vermək lazımdır. Və il ərzində verilən sifariş əsasında təhlilimiz onu göstərir ki, hüquqşünaslıq diplomu olan vətəndaşlarımızın yalnız 30%-i verilən 30 sualdan 15 sual və daha artığına cavab verə bilirlər. Müəllimlik, mühəndisliyi üzrə isə bu statistika 50% arası dəyişir. Təbii ki, bu da bizi üzür. Amma düşünürük ki, bu mənada da məhz daha yaxşı universitetlərdə təhsil almaq zərurəti yaranır. Bununla yanaşı, İl ərzində agentlik tərəfindən 11 ali təhsil müəssisəmizdə institusional akkreditasiya həyata keçirilmişdir. Məktəbə qədər üzrə isə 15 ali təhsil müəssisəsində proqram akkreditasiyası həyata keçirilmişdir. Qeyri-formal və informala gəldikdə bu da çox yaxşı bir ənənədir. 217 nəfər, xüsusilə də işğaldan azad olunmuş ərazilərə köç edən vətəndaşlarımızın ixtisası tanınmışdır və ixtisas sayıda 31-ə qədər qaldırılmışdır. Təbii ki, müsbət xəbərlərimiz də çoxdur. Çox təşəkkür edirəm. Təbii ki, briefing genişdir, hesabat xarakterlidir. Bizə də mümkün qədər qısa məlumat verməyə çalışdınız. Bəli, Çinarə, artıq elə Təhsildə Keyfiyyət Təminatı Agentliyinin İdarə Heyətinin sədri Tural Əhmədov briefingdən öncə nələr nəzərdə tutulub, qısa şəkildə bizə anonsunu verdi. Təbii ki, briefingdən detalları da ARB24-ün efirində mümkün qədər izləyicilərlə bölüşməyə çalışacağıq. Müəyyən qədər belə deyək, təhsildə keyfiyyət baxımından bu agentlik əsas belə deyək, nəzərdə tutur ki, müəyyən addımlar atılsın, müəyyən üzücü rəqəmlər də var, amma təbii ki, növbəti ildə daha belə deyək, xoş, ürəkaçan rəqəmlərin də açıqlanması danılmazdır. Biz elə burada yekunlaşdırırıq, sözü yenidən sənə ötürürük, Çinarə. Təşəkkürümü bildirirəm.